Siyasi fəaliyyətinə görə, valla, yəni onu hamı tanır ki, o necə evladdır, necə Azərbaycan vətəndaşıdır. Mən, yəni nə utanası deyiləm heç kimin qarşısında, yəni o elə bir iş eləməyib ki, mən utanam. Ona görə də mən Orxanla fəxr edirəm. Orxan kimi balalarımızla fəxr edirəm. Günahsızdır Orxan. Mən elə bilirəm ki, haqq ədalət nə vaxtsa öz yerində tapasıdır inşallah. Bütün siyasi məhbuslara, eləcə də oğlum Orxana azadlıq tələb edirəm. Məhkəmə bu gün baş tutdu ilk məhkəmə iclası. Məhkəmə iclasında zallar tam dolmamasına baxmayaraq məhkəmə digər şəxslərin buraxılmasına icazə vermədi. Biz buna etirazımızı bildirdik. Dəfələrlə vəsadət qaldırsaq da təmin olunmadı digər şəxslərin buraxılması. Orxan Baxışlı buna etiraz olaraq arxasını məhkəməyə çevirdi və məhkəmədə iki nəfər ifadə verdi polis əməkdaşlarına. Orxan Baxışlı etiraz olaraq onlara sual vermək hüququndan istifadə eləmədi, bildirir ki, sonra verəcək suallar. Növbəti məhkəmə hansı tarixə ertələndi? 28 avqust saat 12:00-a. Orxan özü tələbədir, ictimai fəaliyyətinə görə bu ilin may ayının 7-sində Bakı Baş Polis İdarəsinin narkobiz əməkdaşı Şirəli Babayev, Elvin Kazımov, 28-ci polis bölməsinin əməkdaşlarından Məzidov Namiq, İsmailov, Nazim tərəfindən cibinə 6 qramdan yuxarı heroin qoyulmaqla nəticələrindən bir şov əməliyyat keçirmişlər. Bu gün o əməliyyatın prosesi gedir, elə şov burada da özünü göstərir, şov burada davam elədi. Mənim bu əməkdaşlara, polis əməkdaşlarına sözüm belə söz demirəm, onlara sadəcə başlarının üstündə portretin saxladıkları Heydər Əliyevin sözü ilə deyirəm ki, vəzifə üçün yaşayan adamlar adam deyirlər. Ədalətsizliklə ədaləti bərpa etmək olmaz.